Xocasən qəsəbəsi yeni yaşayış məhəlləsi və ona yaxın ərazidə məskunlaşan sakinlərin şikayəti marşrut xətti ilə bağlıdır. Onların sözlərinə görə avtobus əraziyə gec gəlir. Bu səbəbdən də mənzil başına vaxtında çata bilmirlər. 156 marşrutu yarım saatdan bir, 40 dəqiqədən bir gəlir. Kiçik həcmli marşrutlardır, ona görə əhalini tam təmin olunmur. Bir də ki, gec-gec gəlir. O da marşrutun sayının az olmağı ilə əmələ gəlir. Yəni səbəb odur. Yeni xətt istifadə olunması daha gözəl olar ki, başqa bir marşrut verilsin. Çətindir, getmək olmur, gəlmək olmur. Qəsəbədən gəlir, demirik, qəsəbə marşrutuna narazılığımızdır. Dolu gəlir, buradan şəhərə gedəndə minmək olmur. Avtobus sürücüləri isə gecikmənin səbəbini tıxacla əlaqələndirir. Sakinlər oturur burada, nə bilsin, nə proqla gelib yola baxırlar ki, burada bir gəl oturur, bir saat yerməz, əcəbiyyə çıxarılmayacaq. Bu tasbik vaxtda bu cəmaat bilmir ki, biraz sıxılıq olub. Biləcəyiniz sizinə baxsınlar da. Məsələ ilə bağlı marşrut xəttinə cavabdeh olan Rahil İskəndərovun fikrini öyrəndik. 6-dan marşrut işləyir xəttdə. 6-dan marşrutumuz var xəttdə işləyir. Səhər-səhər olur ki, 7-dan işləyir. Bu tikaz olduğunu öyrək, bütün marşrutlarda nəlsədir. Tıxacda öyrək maşınlar gecikmə verir də. Digər saatlarda marşrut normal işləyir, əhalinin tələbatını ödəyir. Deyilənlərdən belə aydın olur ki, gecikməyə səbəb tıxacdır. Görünür, Bakının ənənəvi problemi olan tıxac həll edilmədikcə, Xocasən sakinləri də əziyyət çəkməli olacaqlar. Rövşən Tahir, Mirrəsul Cəfərov, ATV Səhər.